Ya Bilal. Aga özür istedim, icazı verirseniz yeri gelmişken tokunduz bir şey diyeyim değil mi? Deməli, əzizim vətənlər, dəyərli dostlar, bizim keçən həftə, məsələ bu gün, üçüncü gün, Mir Mahmud bəyin iştirak edən bir qonağımız oldu, Həbib Babay, hatırlayırsınız. Səhv eləmirəmsə, 3 saat 45 dəqiqə, neçə dəqiqə bir vaxt uzandı da bu söhbət. Verilişim vaxtı oldu. Deməli, həmin görüşdən, söhbətdən, mənim çıxışımdan 8 saniyəni xüsusilə cənubdan olan, güya özlərini cənub milli azadlıq hərəkatının aparıcısı hesab eləyən, nə bilim, fəallara hesab adamlar götürüblər oradan, qoyublar efirlərində fırladırlar. Güya mənim əleyhimə təbliğat aparırlar. Çox təəssüf ki, bu adamların içərisində özlərini Mahmud Əli Çöhrəqanlıya hətta yaxın bilən adamlar da var. Deyanmadan, mənə də yazılı göndərirlər. Ki hətta altında nə yazırlar? Deyirdi axı, deyirdi axı, deyə sübut olundu. Deməli, mən 2 il neçə aydır danışıram burada. Sən demə bunlar heç bir şey demək deyil. Hansısa verilişdə bir 8 saniyəli bir şey tapıblar. Bundan da sübut edilir ki, mən İran agentiyəm. Adem, mən orada söhbətdə Həbibi ilə bir sənədə olanda mən belə bir ifadə işlətmişəm ki, nə idi general? Qasım İran Süleymanı. Qasım Süleyman Qanaqanını Allah rəhmət eləsin. Allah O öz bilən şəhid. məsləhət. Ha? Allah öz bilən məsləhət. Nəsə indi ben qonağla söhbət eləyəndə Həbibimlə bunu demişəm və orada izah eləmişəm ki, bu İran xalqının şəhididir. İslam dünyasının İranda bir İslam adlanan bir dünya var. Onun şəhididir, sən sevsə də sevməsən də. Mənim şəhidim Polad Həşimoğludur. Mənim şəhidim Həzə Aslanovdur. Ama sen sevmesen de ben bundan evvel hatta hatırı soğut hatırlar olan da aslında vatanlar Süleymaniye Bakı şehrinde yas tutanları kınamıştı. Kesin dinle. Bakmıyor ki buna göre de mənim əleyhimə danışanlar oldu. Ama indi Azerbaycan hakimiyetini təbliğ eləyən, Azerbaycan hakimiyetinden İlham Əliyevin əlindən yemlənən bəziləri Türkiye'de özlerini o milli kesimlere yakın hesap edip onların hesabına baş girilenlerin bugün ekseriyeti güya benim o 8 saniyeli sözümle sübut edildiler ki bak gördünüz mü budur. Ben Mehmet Okur, ben Celaloğlu apardığım işi açık aparıram. Ləyaqəti olan adam çıxışın hamısını verir. En az sözümüzde bir 5 dəqiqəsi dalın qabağını verir ki hansı söz hansı kontekstdə deyilibdir. Yoxsa bir çıxışdan, 3 saatlik bir çıxışdan, ümumi bir verilişdən 8 saniyəni götürüb mənim əleyhimə iş aparmağına siz Cənubi Azərbaycanı xilas edə bilməzsiniz. Özünüzün ləyaqətsiz murda satqınlığınızı da gizlədə bilməzsiniz belə şeylərin ətrafının arxasında. Onu bilin hamınız. Kimliyinizdən asılı olmayaraq. Mən adamlar var ki, Mir Mahmud bəy, hörmətli tamaşaçılar. Özlərini göyə Cənubi Azərbaycan Milli Azadlıq Hərəkatının fəal hesab edirlər. Adam var, dəfələrlə dəvət eləmişəm ki, gəlin Azər Firdin'in sözünüzü deyin. Mənim üzr istəyirəm, o dananın boynundakı ipi sap dartırsan kəsməyə ha. Dartırsan da dirəşir, o dana kimi dirəşiblər əksəriyyəti ki, yo, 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 hərəsi bir bəhanə ilə, niyə? Çünki bu efir mövqeyi bəlli olan efirdir. Bu efir Heydər Əzmin əleyhinə, İlham Əliyev hakimiyyətin əleyhinə olan efirdir. Bunu hamı belə bilir, bütün dünya bunu belə bilir. Və bəzi adamlar, Azərbaycanlı olan ziyalılar hətta, bizim efirə çıxmaqdan niyə qorxurlar? Mövqeyimizə görə. Mən bunu başa düşürəm. İncimirəm də. Ama sual belədir. Bu Cənubi Azərbaycandan olan qardaşlarımız nədən qorxurlar? Mənim o səsimi yayın, mənim əleyhimə təbliğat aparanlar, mən sizi hamınızı dəvət edirəm bu bizim efirə, çıxın bizim efirə, istədiyiniz adama burada lənət oxuyun, Rəhmət yox, lənət toxuyun, amma İlham Əliyev rejimi haqqında da həqiqətləri deməkdən çəkinməyin. Onda mən bilərəm ki, siz ləyaqətli adamlarsınız və siz doğrudan da müstəqilsiniz. Özləri ittilatın nökəri olanlar, əsl vətənlə bilin, həmişə onu bunu agentlə ittiham edirlər. Bir başqasının agent olduğunu bilən adam yalnız onun həmkarı ola bilər. Eşidirsiniz məni?
Bir də əgər mən Mir Mahmud Miraloğlu agenti deyirəmsə, bu demək ya mən Mir Mahmud Miraloğlu ilə bir yerdə agenti deyirəm, həmkarı oradan bilə bilərəm. Ya mən onu verbovat eləmişəm, ya o məni verbovat eləyib, ya mən onun müdürüyəm, ya o mənim müdürümdür, ya mən ona informasiya verəm, ya o mənə informasiya verir. Başqa hansı halda sən bilə bilərsən ki, kim agenti kim yox. Siz bugünə qədər Məhməd Qurban Cəlaloğlu dilindən eşitmişsiniz bir adam haqqında mən deyim ki, Frenkiz agentdir. Qətiyyən, mən bunu deyə bilmərəm. Mən deyə bilərəm ki, sənin əməlin, hərəkətin nəticə etibarilə rejimə qulluq eləyir. Ona görə mən belə sevinirəm ki, sən bu rejim tərəfində idarə olunursan. Amma mən desəm ki, Frenkiz agentdir, bilin ki, mən özüm deyir onu tayiyyəm. Qardaşlar, başınıza dönün. Bir var ki, adam belə əsəb-əsəbi sür deyə. Bir də var ki, 3-4 saatlik söhbətdən özdə maraqlı ağa nədir? Həmin gün sizlə qutarandan sonra söhbəti. Qada düşdülər mənim üstümə İranın nökərləri bir yanına söylürlər ki, sən niyə belə edirsən? Hətta bizim o qonağımız Həbib bəy məndən narazı qalmışdı. Və həqiqətən də onu mənə tutuq iratlar mən qəbul elədim ki, nəyə görə siz məni çağırmışsınız Mir Mahmud bəyinlə debata? Birdən-birə kimləsə qoşulur və mənim üstümə hüzumə keçirlər. Əslində baxsam, mən onun iradı qəbul edirəm, bir daha üzr istəyirəm mən Həbib bəydən. Biz danışmışdıq ki, Həbib bəy Mir Mahmud bəylə danışacaq. Amma indi mən görürəm, kimləsə zəng elədi. Ola gərək mən Həbib bəy yola salandan sonra efirə qoşardım. Bu mənim təbii ki, zamana indi təcrübəsizliyimdəndir. Məcbur qaldım, qoşdum efirə. Rəhim bəy Sulduzlu minnətdaram, amma hər halda kobud ifadələri işlətdi. Həbib bəy də incidi və mənə irad bildirdi. Mən bunları qəbul edirəm. Amma dostlar, kim Qasım Süleymaniyə görə mənim əleyhimə təbliğat aparmağa belə həvəskardır, Azərfilm açıqdır. Gəlin, gəlin, qorxmayın. Gəlin, çıxın efirə, efirdən mənim əleyhimi sözsüz danışın. Yoxsa 3 saatlik bir söhbətdən 8 saniyəni kəsib mənim əleyhimə təbliğat aparmaq heç kişilikdən deyil. Davam edin, ağabey, buyur, deyirəm. Yazma sağlıq ona görə. Elə bunlar da. Yəni, kişiliyi hər kəs bir cür deyir də, mən son sözüzdən başlayayım ki, yəni bu da yəqin ki, hər kəs özü öz adətinə, mərdliyinə, mərdanəliyinə uyğun olaraq hərəkət edir. Yəni, o da onlar da bunu belə qəbul edirlər. Amma mən hesab eləmirəm ki, belədir. Səhv eləmirəmsə, məlumat belə idi ki, Həbib bəy özü istəmişdi ki, mənlə efirə çıxsın. Bəli, bəli, bəli. Özü istəmişdi, bir. İki, mən Rəhim bəyi Həbib bəyin səviyyəsində ona cavab verdiyinə görə mən də Rəhim bəyə təşəkkür eləyirəm. Bu da mənim haqqımdır. Yəni, ona görə ki, bəzi məsələləri mən bilərəkdən demirdim, bəzi məsələləri ona cavab vermirdim. Amma onu belə deyək də, bu cür elədi. O da onun öz işidir. Yəni, belə və mən ona təşəkkürümlə artıq mövqeyimi bildirdim. Qaldı bu məsələ ilə bağlı, istər Güneydə, istər Quzeydə bununla bağlı, o cümlədən Türkiyədə, bizim insanlarımız var ki, Azərbaycan mücadiləsindədirlər. Bunların çeşidli yanaşmaları var. Bəziləri hətta Elçi bəyə müxtəlif cür yanaşırlar. Bəziləri Elçi bəyin adından istifadə eləyirlər, adını istismar eləyirlər, kölgəsində gizlənirlər. Və Elçi bəyin məşhur bir sözü vardı Kələkidə olanda. Deyirdilər ki, bəs bəy, biz sizi qoruduq elədi filan da belə dözmədi. Qaydanda məşhur bir ifadəsi vardı. Mən o qoruyucuların hamısına təşəkkürümü bildirirəm. Onlara minnətdarlıq borcumuz var. Amma bir zarafat yana dedi ki, hamımız mənim kölgəmə sığınmışsınız bura. Deyirsiniz ki, səni qorudum, səni qorudum. Mən sizi qoruyuram. Yəni belə. Bu məsələlər var. Yəni bu məsələlər biraz belə qarışıq məsələlərdir. İndi biz əsas məsələ ona gələk ki, niyə bütün bunlar baş verir? O cümlədən niyə sizə bunu deyirlər? Sizdən başqa az bir adam var ki, bu cür şuar desin. Azərfilmdən başqa bir-iki televiziya saymaq olar ki, ay qalın burada, hamı daha çox belə bir uzmancasına ondan sonra məsələlərə bir belə özünü bir sinəsini gərərək, bir özünə bir poz verərək, bir alim kimi, bir təhlilçi olaraq, analitik təhlilçi olaraq məsələlər yanaşırlar ki, filan vaxtda filan olmuşdu, filan əsrdə filan məsələ vardı və s. Ona görə də bu məsələlərdə, bu hərbi təlimlərdə çox uzaq gedən fikirlərə düşmək lazım deyil. Ona görə də bu məsələlər olmalıdır, bəli seçməlidirlər. İndi oradan da seçəcəklər, buradan da seçəcəklər ki, nə üçün? Biz onun da məsuliyyətini daşımalıyıq ki, bəli, bax, bunu mən demişəm, sözün sahibi də mənəm, amma sən də bunu belə istəyirsən, biri dostcasına yanaşır, biri düşməncəsinə yanaşır. Dediz deyə deyirəm. Adam əgər deyirsə, ötən verilişdə, deyirsə ki, bir dənə türk divanı göstərim.
Böyle kalırsan matmetel deysen birden tamaşası başka söz diyer. Ben bizim dostlarımızdan birisi demişti ki ben sen filan meseleyle bağlı bir membe gösterersen. Onunla danışanda Divan-ı Lügat-ı Türk benim stolumun üstündeydi burada. Hele indi de buradadır. Ve ben onu göstermedim ama dedim böyle ayıp olar filan neyse kaldı. Böyle adam bilmirse eğer bunu demeli onu özünün başa düştüğü dilde başa salmak lazım, izah eləmək lazımdı. Sağ olsun Rəhim Sulduzlu da. Ağa başına dönüm qadan ağa, özür istəyirəm, mən burada ev yəsir, dostlar diqqətən qonaq alsın, xarş edin, mən düzüm ora düşün. Siz nə istəsiniz danışa bilərsiniz, qonaq danışa bilməz, elə mi? Yo, yo, tam tərsi də, tam tərsi də. Mən burada ev yəsirəm. Mən bura dəvət elədiyim qonaqlara, onların siyasi mövqeyindən asılı olmayaraq. Hətta mənə münasibətlərindən asılı olmayaraq. Mən ədəbli davranmağa məhkumam, məcburam. Bu mənim borcumdur. Mən ev yəsirəm burada. Amma gələn qonaq özünü burada necə aparacaq? Qonaqlar bir-birinə necə cavab verəcəklər? Onu mən zabitə deyiləm. O günkü söhbətdə Mir Mahmud bəy öz əxlaqına, savadına, səviyyəsinə görə necə lazımdır cavab verdi. Hətta mənim müdaxiləm heç qalmadı. Və açığı deyim ki, ağa, verişdən sonra çox belə səviyyəli bizim dostlarımız zəng elədilər. Ki bəs, bizim sağolumuzu çatdırıb. Mir Mahmud bəy çox belə böyük ustalığına cavabları verdi və hamı da başa düşdü ki, söhbətdən gedir. Amma indi Rəhim Sulduzlu, o da o elə xarakterli adamdır. Mən onun ağzımı öyle bilmərəm ki, bu canlı efirdir dostlar. Necə ki, Həbib babayı istədiyini danışırdım, ona mən olmurdum ki. Eləcə də o. İndi əgər mənim qonağım kimisə özü üçün şəhid hesab eləyirsə, mənə yaraşmaz ki, mən duram onun üzünə başlayam onun şəhid dediyi adama nifrin yağdırab neyniyəm. Mən ev yiyəsiyəm. Hə, kimlərsə bunu anlamır, başa düşmür. Onların öz işidir, öz problemləridir. Mən özüm tək danışanda zəmətənlər, mövqeyimi öz adımdan ifadə edəndə istədiyiniz vaxt ona qiymət verə bilərsiniz. Amma mən məcburam ki, bəzən qonaqları dindirmək üçün, onların içindəki söküb töküb içəriyə sizə təqdim eləmək üçün, qonaqların bir-biri ilə normal münasibət qurması üçün müəyyən sözlə deyəm. Bu mənim vəzifəmdir. Mən çünki yenə deyirəm ev yiyəsiyəm. Buyurun ağam.